Karol, düzlen! Farah! Soldan karşılamak için! Karol'a! Al! Fəxri Qaraul dəstəsinin rəisi Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevə raport verdi. Cənab Azərbaycan Respublikasının Prezidenti, Azərbaycan Respublikası Silahlı Qüvvələrinin Ali Başkomandanı, Gürcüstan Prezidentinin Azərbaycan Respublikasına gəlməyi münasibəti ilə Fəxri Qaraul Zülüb, Qaraul rəisi Mayor Səfərov. Prezident İlham Əliyev Gürcüstan Prezidenti Mikhail Saakaşvilini qarşıladı. Fəxri Qaraul dəstəsinin rəisi Gürcüstan Prezidenti Mikhail Saakaşviliyə raport verdi. Cənab Gürcüstan Prezidenti, sizin Azərbaycan Respublikasına gəlməyiniz şərəfinə Fəxri Qaraul Zülüb, Qaraul rəisi Mayor Səfərov. Gürcüstan və Azərbaycanın dövlət himnləri səsləndi. Dövlət başçıları Fəxri Qaraul dəstəsinin önündən keçdilər. Salam əsker. Azərbaycan Dövlət Hökumət nümayəndələri Gürcüstan Prezidenti Mikhail Saakaşviliyə, Gürcüstan nümayəndiyyət üzvləri isə Azərbaycan Prezidenti İlham Əliyevə təqdim olundu. Fəxri Qaraul dəstəsi hərbi marşın sədaları altında dövlət başçılarının qarşısından keçdi. Azərbaycan Prezidenti İlham Əliyev və Gürcüstan Prezidenti Mikhail Saakaşvili rəsmi foto çəkdirdilər.